Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz soydaşlarımız. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması efirdədir. İkinci Respublika Çempionatımız davam edir. Yarışmamızın bugünkü qonaqları Zəngilan gəncləridir. Öz bölgələrini qalib etmək üçün bilik döyüşünə çıxacaq gənclərimiz. Düşünürük, maraqlı oyun nümayiş etdirəcəklər və arzu edirik ki, onlar bizim istəklərimizi doğrultsunlar. Oyunu başlamazdan əvvəl hər bir iştirakçımıza bir tövsiyəmiz olacaq. Həyəcanlanmayın, fikrinizi cəmləşdirin və düşünərək cavab verin. Əziz intellektuallarımız, biz bilik döyüşünə hazırıq, siz hazırsınızsa, Gəlin ilk öncə sizinlə tanış olaq. Beləliklə, tanışlıq. Fidan Cəbrayılova. Nürəddin Rüstəmli. Sona Əhmədzadə. Yusif Həsənov. Göyərçin Məhərrəmova. Vüqar Teymurzadə. Atamoğlan Mirişov. Mehin Fətəlizadə. Ülkər Yusifova, İsmail İsmailov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Çox sağ olun. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirik. Təşəkkürlərimiz bitdi. İndi isə əziz iştirakçılarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından. Oyun zamanı, oyun əsnasında mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm. Təbii ki, amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə oyunçu bura dəvət olunacaq. Şərtlər aydındırsa diqqətli olun, seçim sualı səslənir. Bugünkü yarışmamızda seçim turumuzda bütün suallar Zəngilan rayonuna aid olan suallardır. Və sual belədir. Zəngilan rayonunda axan ən böyük çay hansıdır? Vaxt getdi. İsmailov birinci olub. İsmail, buyurun, sizin cavabınız mikrofona zəhmət olmasın. Aras çayı. Aras çayı deyirsiniz. Təbii ki, bu Aras çayıdır, düzdür. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı İsmail İsmailovdur. İsmail, buyurun. İsmail, xoş gördük. Uğurlar arzu edirəm sizə. Çox sağ olun. Və gəlin əvvəlcə sizinlə tanış olaq, özünüz haqqında məlumat verin. Mən İsmailov İsmail, 1999-cu il Bakı şəhərində anadan olmuşam. Əslən Zəngilan rayonunun Bardaz kəndindənəm və 2006-cı ildə 99 nömrəli tam orta məktəbin birinci sinifinə daxil olmuşam. 2017-ci ildə qəbul imtahanlarında iştirak edərək burada topladığım balla Azərbaycan Dillər Universitetinin Beynəlxalq Münasibətlər və İdarə Etmə Fakültəsi Norveç üzrə region şünaslıq ixtisasına daxil olmuşam və həmin ixtisasın birinci kurs tələbəsiyəm. Belə. Əlavə? Əlavə, belə deyim, intellektual oyunlara marağım var. Bir də futbola çox həvəsim var. Qarabağ Qalatasaray qruplarının azərkeşisi. İsmail, dediniz ki, Norveç maraqlı bəs. Niyə Norveç? Norveç hər tərəfdən həmə maraqlı gəlib. Həm inkişafına görə, həm insanların yaşam tərzinə görə, postmodel ölkə olduğuna görə. Uşaqlıqdan mənim marağımdadır, ona görə bu ölkəni seçmişəm. Norveçdə olmuşsunuz? Xeyr, inşallah. Arzu edirik ki, siz gedib və bilavasitə Norveçdə olan vəziyyətlə və bu ölkə ilə tanış olasınız. Və İsmail, bizim oyun turumuzun qaydaları. Bildiyiniz kimi oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan yalnız 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var və 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə 20 saniyə vaxt veriləcək sizə. Belə şərtlər aydındırsa, gəlin keçə mövzu seçimlə, buyurun. Seçdiyim qrupundan uyğun olaraq birinci coğrafiya. Coğrafiya, ikinci qrupda da sizdə. Olsun, İsmail coğrafiyanı seçdi. Biz İsmaildan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Rusiya Federasiyası, Gürcistan, İran, Qazaxıstan, Türkiyə. Sadalanan dövlətlərdən hansı ilə Respublikamızın quru sərhədi yoxdur? Vaxt getməsin. Qazaxıstan. Asan sual oldu sizin üçün. Elə də olmadı əslində, çünki asan sualdır. Bəli, bu Qazaxıstandır. Növbəti sual. Bu yer Ağsu və Şamaxı inzibati rayonları arasında Ləngəbi silsiləsində bir aşırımdır. Burada meşə və kolluqlar da var. Bakı-Qazax şosse yolu da bu aşırımdan keçir. Söhbət haradan gedir? Vaxt getsin. Getsin. Vaxt getdi. Biz paytaq sakinlərimizdə mütləq bu aşırımdan yolumuzu düşür. Aşırımdan yolumuzu düşür.
İsmail, vaxt bitdi. Və bu da əslində o qədər də çətin sual deyil. Olsun, Axsu aşırımı. Beləliklə cavabınız? Axsu aşırımı. Axsu aşırımı. Və bu, Axsu aşırımıdır, düzdür. Axsu perivalı kimi tanınır el arasında, amma onun, belə deyək, coğrafi adı Axsu aşırımıdır. Və üçüncü sual. Rütubət sevən fıstıq və vələs meşələri altında dağ meşə torpaqlarının hansı tipi inkişaf etmişdir? Vaxt getdi. Buyurun, cavabınız. Qonur dağ meşə torpaqları deyil. Qonur dağ meşə? Qəbul edeyim cavabınızı? Eləyəm. Elədim. Düzdür. Belə, İsmail, coğrafiya bitdi. Növbəti mövzuya keçməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. İsmail dil və ədəbiyyatı seçdi. Biz İsmail'la dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Dil və ədəbiyyatın birinci sualı. Təzəcə müharibə başlamışdı ki, onu hərbi xidmətə çağırdılar. Bu tabeli mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Vaxt getdi. Buyurun, bu tabeli mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Zaman budaq cümləsi. Beləlikdə cavabınız? Auditoriyanın köməklə istifadə edilməyə. Auditoriya müraciət edilməyə istəyirsiniz? Yox, zaman budaq cümlə. Zaman budaq cümləsi deyirsiniz. Bu zaman budaq cümləsidir, bəli. Növbəti sual. Bizcə bu işdə çətinlik olmayacaq cümləsində ara sözün hansı məna növü işlənmişdi? Vaxt getdi. Aha. Çox yaxşı yadımdadır. Çox yaxşı yadımdadır, buyurun. Yəni, məncə, bizcə, sizcə... Yadımızda deyilsə, siz zala müraciət edə bilərsiniz. Eləyək zala müraciət eləyək. Hə? Eləyək. Eləyək? Buyurun, kim? Özünüz seçin də ki, sonra... Hansızca yaxşı bilirsiniz, xanım. Buyurun, xanım, buyurun. Mən Əliyeva Sama, 9-a sinif şagirdi. Mənim fikrimcə bu, fikrim mənbəyim bildirən ara söz. Xanımın fikrincə bu, fikrin mənbəyini bildirən, deməli, məna növüdür. Razılaşırsınız? Qəbul edir, yadıma düşdü. Qəbul edir, yadıma düşdü. Xanıma təşəkkürlər, çünki bu fikrin mənbəyini bildirən məna növüdür, düzdür. Və üçüncü sual. Marş janrını ədəbiyyatımızı gətirən şair kim olmuşdu? Vaxt getdi. Köməyi burada saxlamalısınız əslində. Və köməyini saxlamalısınız. İsmail, vaxt bitdi və marş janrını ədəbiyyatımıza gətirən şair kim olmuşdu? Əslində cavab variantım var, amma riskə getməyək. Yox, riskə getməyək. Getməyək, getməyək. Bəs onda deyiniyək? Zala yenə də müraciət. Zala yenə də zala müraciət eləyək. Müraciət eləyək auditoriyamıza. Amma... İştirakçılarımızdan, deyəsən, kimsə düzgün cavabını bilir, amma onlar sizə kömək eləyə bilməzdir. Cavabınız varsa, yoxdursa, əslində siz 20 saniyədən artıq düşünməməlisiniz. Bəli, düşünəm. Buyurun.
Səməd Vurğun deyək. Səməd Vurğun. Qəbul edeyim cavabınızı. İnandırıcı olması deyəliyim. Ha? İnandırıcı olması deyəliyim. Etdim. İsmail. Fidan xanım, Fidan xanım bilirdi deyəsən cavabı. Bu Hüseyin Cavid'di İsmail, çox təəssüf. Marş janrını ədəbiyyatımıza gətirən şair Hüseyin Cavid'di. Təəssüflər, buyurun. İsmail, uğurlar sizə və ədəbiyyatla maraqlanın. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Zəngilan rayonu Cənubdan Araz çayı boyunca hansı xarici dövlətdə sərhəddir? Vaxt getdi. Ülkər Yusifova. Ülkər xanım, buyurun. İran İslam Respublikası ilə. İran İslam Respublikası ilə. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Ülkər Yusifovadır. Ülkər xanım, buyurun. Ülkər xanım, xoş gördük. Uğurlar sizə. Və gəlin tanış olaq sizlə, buyurun. Mən Yusifova Ülkər, 1999-cu ildə Bakı şəhərində anadan olmuşam. 2016-cı ildə Sumqayıt Dövlət Universitetinin Tarix və Coğrafiya Fakültəsindən Tarix və Coğrafiya müəlliminə daxil olmuşam. İndi həmin universitetdə ikinci kurs tələbəsiyəm. Əlavə maraqlarınız haqqında bəlkə... Boş vaxtlarımda gəzinti sevirəm, bir də dedektiv kitabları oxumağa xoşlayıram. Gəzinti, elə gəzinti zamanı dedektiv əsərləri oxuyursun. Hansı müəlliflərin? Ən çox Agatha Christie. Agatha Christie-nin, yəni Poirot və... Ancaq Agatha Christie xaricə də bildim. Yox, Poirot, yəni Agatha Christie-nin əsəridir, bəli. Ülkər xanım, oyun turumuzun şərtləri ilə tanışsınız. Gəlin keçək mövzu seçiminə, buyurun. Coğrafiya. Ülkər xanım coğrafiyanı seçdi. Biz Ülkərlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və coğrafiyadan birinci sual. Süni suvarma olmadan aparılan əkinçilik necə adlanır? Vaxt etməsin, dəmbə əkinçiliyi. Düzdür. İxtisasımız nədir? Tarix və coğrafiya müəllimliyi. Tarix və coğrafiya müəllimliyi. Növbəti sual. Kür çayı ilə onun qolu Ağuşa arasında yerləşən düzənlik düz hansıdır? Vaxt getsin. Vaxt getdi. Elə bir rayonumuz da var. Buyurun Ülkər xanım. Cavabınız var. Bu hansı düzdür? Hansı düzdür? Səlyan düzü. Elə bir düz yəni. Səlyan düzü deyirsiniz. Qəbul edeyim cavabınızı. Qəbul edeyim. Qəbul etdim. Amma sizin köməyiniz də var idi. Siz müəllim olacaqsınız elə. Müəllimə. Ülkər müəllimə. Müəllimlər belə inamsız danışmamalıdırlar. Onda heç bir şair sizə qulaq asmaz. Bu, Salyan düzüdür. Bəli. Və coğrafiyadan üçüncü sual. Respublikamızın qurğuşun və sink ehtiyatlarının 99%-i hansı iqtisadi coğrafi rayonunda yerləşir? Vaxt getdi. Qurğuşun və sink ehtiyatlarının 99%-i hansı iqtisadi coğrafi rayonundan söhbət edir? Vaxt bitdi, Ülkər xanım, cavabınız? Yəni, iqtisadi coğrafi rayonu təxmini bilirəm, yəni, Balakən... Bizə təxmini yox, bizə dəqiq cavab lazımdır. Və iqtisadi coğrafi rayon bilirsiniz də, nədir? Bilirəm, rayon adı yadımdan çıxı. Aha, nə deməkdir? İqtisadi coğrafi rayon nədir? İqtisadlaşmış... Biri var fiziki coğrafi, biri də var iqtisadi coğrafi. İqtisadi coğrafi rayon nədir? İqtisadiyyatına görə, yəni, rayonları qruplaşdırmaq, yəni...
rayonların qruplaşmasıdır. Bəli. Yəni bir rayondan getmir söhbət. Şəki Zaqatala. Şəki Zaqatala. Qəbul edeyim. Etdim. Ülkər xanım. Bu Şəki Zaqatala'dır. Bəli. Belə. Coğrafiyanı bitirdiniz. Və növbəti mövzu? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Amma orada ədəbiyyat sualı da var. Əvvəlcədən mən xəbərdarlıq eləyirəm. Ülkər dil və ədəbiyyatı seçdi. Biz Ülkərdən dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Geri gəlmiş ki, ədəbiyyatla aranız necə deyəndə, detektiv əsər, Agatha Christie'dən başqa? Başqa yəni. Söhbət milli ədəbiyyat. Hüseyin Cavid, Cəfər Cadbarlı, Səhmət Vurğun, Mikail Müşfiq. Çox oxumuşam. Lab yaxşı. Dil və ədəbiyyatdan birinci sual. Yersiz gəldi, yerli qaç cümləsində qrammatik cəhətdən cümlə üzvləri ilə bağlı olmayan söz hansıdır? Sualı. Sual aydın oldu sizə? Yoxsa aydın olmadı. Aydın oldu. Onda vaxt getdi. Bu cümləsində qrammatik cəhətdən cümlə üzvləri ilə bağlı olmayan söz. Yersiz gəldi, yerli qaç. Qrammatik cəhətdən cümlə üzvləri ilə bağlı olmayan söz hansıdır? Yerli sözü. Ha? Yerli. Yerli sözü. Niyə? Çünki xitab kimi verilib məncə. Bəli, xitab kimi verilib, xitab olduğu üçün yerli, düzdür. Növbəti sual. Bəzi dialektlərimizdə işlənən teyxa sözünün ədəbi dilimizdə qarşılığı hansı sözdür? Vaxt geçsin. Geçsin. Vaxt getdi. Tüm? Yəni bizim bətkədə, bizim diyarəkdə var. Saxlayaq. Buyurun. Bütün. Bütün. Qəbul edirəm cavabınızı. Dedi, sizin diyarəkdə də var. Bəli, xalis, tamam, tamamilə, bütün. Məsələn, deyirik, xörək teyxa yağ idi. Yəni, xörək bütün yağ idi. Düzgün cavabdır bu, bəli. Sual verədim. A, B, C, B. Ç, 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 B. D, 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 B şəklində qafiyələnən və hər misrasında 8 hecə olan aşıq şeiri, janrı hansıdır? Vaxt getdi. Aşıq şeiri janrlarını yadınıza salın. Buyurun, Ülkər xanım. Zala müraciət. Zala müraciət edirsiniz. Zalda bilən varsa, Ülkər xanıma kömək eləsin. Bilən varsa, siz bilirsiniz. Gəlin də, gəlin. Orxan Kərimov, Azərbaycan Turizm və Mənəcment Üniversiteti birinci kurs. Mənim fikrincə, bu gəraylıdır. Orxanın fikrincə, bu gəraylıdır. Razıyım. Razısınız. Ülkər xanım. Orxana təşəkkür düşür. Çünki bu gəraylıdır, düzdür. Belə, bu dil və ədəbiyyat idi. Və üçüncü mövzu? Tarix və etnografiya. Tarix və etnografiya. Ülkər tarix və etnografiyanı seçdi və biz Ülkərlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 971-ci ildə yaranan Şəddadilər dövlətinin paytaxtı hansı şəhər oldu? Vaxt getdi. Tarix və coğrafiya müəllimliyi fakültəsində ixtisasında oxuyan Ülkər xanım. Çox asan sualı niyə düşünürsünüz? Buyurun, Ülkər xanım. Bu şəhər 971-ci ildə yaranan Şəddadilər dövlətinin paytaxtı
hansı şəhər oldu? Kömək götürüm. Kömək götürürsünüz? Bu cür asan sualı bilməsiniz. Asan sualdır. Asan sualdır, bəli. Mən Heydərovu Tamara, bu sualın cavabı Gəncədir. Tamara xanım fikrincə bu şəhər Gəncə şəhəridir. Qəbul edirəm. Qəbul edirsiniz. Ay Ülkər xanım, 971-ci ildə yaranan niyə Tamara xanım bilir, siz bilmirsiniz. Bu Gəncədir, bəli. Və ikinci sual tarix etnografiyada. Şeyh Heydərin dövründə Səfəvi tərəfdarları başlarına qırmızı zolaqlı çalma qoyurdular. Bu çalmalar neçə zolaqlı idi? Vaxt getdi. 12 zolaqlı. Saxlayaq var. Saxlayaq. Buyurun. 12 zolaqlı. Niyə 12? Səbəbini bilmirəm. Bilməlisiniz. Əgər tarix müəllimi olacaqsınızsa, bilməlisiniz. 12 imamın şərəfinə 12 zolaq var idi o çalmalarda. Düzdür. Və tarix və etnografiyadan 3-cü və ümumiyyətlə 9-cu sualdır. Hülakülər dövlətində Əbu Səid hakimiyyətə gələrkən az yaşlı olduğundan dövləti kim idarə etməyə başladı? Vaxt getdi. 'Vaxt bitti ve sizin cevabınız Ülker Hanım. Cevap variantınız. Cevap variantınız yoktur. Yani demek istiyorsunuz ki oyunumuzu 9. sualdan terk edeceksiniz. Ele? Yoksa cevap variantınız var. Çok asan suallar düşüb sizə əslində. Razısınız ki asan suallardır. Asan suallardır. Siz tarixi yaxşı bilmirsiniz. Coğrafiyyə. Bəs necə tarix coğrafiya fakültəsində oxuyursunuz? Yəni istədiyiniz ixtisasıydı yoxsa siz? Yox? Aha. Bəs sizin arzunuz? Coğrafiya. Heç yadınızda deyil. Cavab variantınız yoxdur. Bu cavabı qəbul edeyim. Bu cavabı qəbul edeyim. Etdim. Başqa çıxış yolum yoxdur. O ki, qaldı sualın cavabını, bu Əmir Çoban idi. Əmir Çoban. Çox təəssüf. Ülkər xanım, çox təəssüf. Həqiqətən. 9-cu sualdan, 9-cu sualdan oyunumuzu, oyunturumuzu tərk edirsiniz. Amma finala yaxın idiniz. Təəssüflər. Amma Ülkər xanım, üzülməyin, biliklərinizi təkmilləşdirin və bir də qoşulun yarışmamıza. Sizə uğurlar arzulayırıq. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Zəngilan rayonunun mərkəzi 1957-ci ilə qədər necə adlandırılmışdı? Vaxt getdi. Vüqar Teymurzadə birinci olub. Vüqar, cavabınız? Mənim fikrimcə bu Pirçivan rayonudur. Və fikriniz tamamilə doğrudur. Əziz tamaşaçılar, növbəti iştirakçımız Vüqar Teymurzadədir. Buyurun. Vüqar, uğurlar sizə. Çox sağ olun. Və tamaşaçılarımıza, qonaqlarımıza özünüz haqqında məlumat verin. Mən Vüqar Teymurzadə, 11 fevral 2001-ci il tarixdə Bakı şəhərində anadan olmuşam. 2007-ci ildə 1-ci sinifə daxil olmuşam. Hal-hazırda Zəngilan rayonu 33 nömrəli tam orta məktəbin 11A sinifində təhsil alıram. Maraqlarınız varsa, bu haqda da danışa bilərsiniz.
Boş vaxtlarımda daha çox mütaliə ilə məşğul oluram. Elmi dərslər. Və hazırlaşırsınız? Bəli. Hansı ixtisas qrupu üzrə? Üçüncü ixtisas qrupu üzrə hazırlaşıram. Yəni arzunuz hansı təhsil ocağının ixtisası? Polis akademiyasına qəbul olmaqdır. Polis akademiyası? Bəli. Vüqar, uğurlar sizə. Çox və gəlin keçək mövzu seçkinə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Vüqar dil və ədəbiyyatı seçdi və biz Vüqarla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Günəş doğur, qar əriyir, yaylaqlara yol açılır. Bu tabəsiz mürəkkəb cümlənin tərkib hissələri arasında hansı məna əlaqəsi işlənmişdir? Vaxt geçsin. Vaxt geçsin. Vaxt getdi. Günəş doğur, qar əriyir, yaylaqlara yol açılır. Hansı məna əlaqəsi işlənmişdir? Vüqar, vaxt bitdi. Bu qədər də çətin sual deyil. Mənim fikrimcə bu ardıcıllıq əlaqəsi. Fikriniz tamamilə doğrudur. Bəli, ardıcıllıq. Növbəti sual. Mikail Müşfiq, heyif ki, bu günü görmədi cümləsində ara sözün hansı məna növü işlənmişdir? Vaxt getməsin, təəssüf bildirən. Təəssüf bildirən, bəli. Və üçüncü sual. Bayquşların söhbəti hekayəsi Nizami Gəncəvinin hansı əsərindəndir? Vaxt getdi. Məşhur əsərindən Bayquşların söhbəti. Bayquşların söhbəti hekayəsi. Hikayətlər var da, bilirsiniz, onun əsərlərində. Yəni, bu... Mənim fikrimcə bu, Sirlər Xəzinəsi. Sirlər Xəzinəsi. Sirlər Xəzinəsində hansı başqa hikayələr var? O haqda tam məlumatım yoxdur. 20 məqaliyyət və hikayələrdən istifadə olmuşdur Sirlər Xəzinəsində. Və mən də güman edirəm ki, bu hikayədə məhz Sirlər Xəzinəsi əsərindəndir. Bu... Sirlər xəzinəsidir, bəli. Belə, Vüqar, bu dil və ədəbiyyat mövzusu idi. Onu bitirdiniz, 3 suala cavab verdiniz, 2 köməyiniz var və növbəti mövzu. Növbəti mövzu tarix və etnografiyanı seçməyiniz. Tarix və etnografiya. Vüqar tarix və etnografiyanı seçdi, biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Vüqar, 1483-cü ildə Şeyx Heydərin Şırvana və Dağıstana 2 dəfə yürüş etməsinə razılıq verən Ağqoyunlu hökumdarı kim idi? Vaxt getdi. Cavabınız? Cavabınız? Sultan Yaqub. Sultan Yaqub. Yaxud Yaqub Padişah. Düzdür. Növbəti sual. 1387-1392-ci illərdə bu şəhərə 17 dəfə hücum edildi və nəticədə şəhər bir feodal qrupunun əlindən digərinə keçdi. Bu hansı şəhər idi? Vaxt getdi. Vaxt onsuz da bitti. Buyurun. İki variant arasında qalmışsınız. İki variant arasında qalmışsınız. Aha. Digər variantım Təbriz şəhəri. Və bu variantlardan hansını seçirsiniz? Təbriz şəhəri. Təbriz seçirsiniz. Təbriz. Aha. Vaxtı dayandırdıq. İki variant arasında qaldınız. Adətən vaxtı dayandıranda... Bir variantı söyləyirlər. Siz isə iki variant arasında qalmışdınız. Onların biri hansı idi? Təbriz.
Digəri isə Dərbənd. Dərbənd. Siz Təbrizi seçdiniz. Qəbul edim cavabınızı. Bəli. Qəbul edədim. Yaxşı ki, Təbrizi seçdiniz. Çünki bu Təbrizdir, bəli. Amma xəbərdarlıq edeyim ki, vaxtı saxlayanda iki variant arasında qalmamalısınız. Bir variantı deməlisiniz. Və üçüncü sual. 1565-ci ildə birinci Şah Təhmasib hansı vergini ləğv etdi? Vaxt getməsin, bu tamğa vergisi idi. Tamğa vergisi idi, tamamilə doğrudur. Belə, Vüqar, tarix və etnografiya da bitdi. Və burada üçüncü mövzu. Ümumi mövzunu seçmək istəyirəm. Ümumi. Bəli. Olsun. Vüqar ümumi mövzunu seçdi və biz Vüqarla ümumi mövzuda oyunumuzu davam etdiririk. Və iki kömək. İki köməyiniz var və birinci sual. Daha çox Novruz bayramında istifadə etdiyimiz bu çərəz növünün adına uyğun, təxminən eyni adlı Azərbaycan rəqsi də var. Bu hansı çərəzdir? Vaxt getsin. Vaxt getsin. Vaxt getdi. Bu çərəzin adı bizim bir rəqsimizin adı ilə təxminən eynidir. Bir hərfdən söhbətdir. Bir hərfdən. Vaxt bitdi. Vüqar, buyurun. Tam cavab versiyam yoxdur. Hı-hı. Və Vüqar, cavab versiyanız yoxdursa, köməyə müraciət edin. Zala müraciət edin. Zala müraciət edin. Müraciət edin Zala. Buyurun Orxan. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti, birinci kurs. Mənim fikrimcə bu, innab-innabı, innab rəqsi. Orxan deyir ki, bu çərəz innabdır, rəqs də innab rəqsidir. Təsdiq eləyək. Təsdiq eləyək. Təsdiq eləmək yox, Orxana təşəkkür eləmək lazımdır və qəbul eləmək lazımdır. Bu çərəz innabdır, düzdür. Çox sağ olun. Rəqs də innab rəqsidir, bəli. Növbəti sual. Cəlil Məmmədquluzadənin bir hekayəsinin adında nəfəsli musiqi alətlərindən birinin adı var. Bu nəfəsli musiqi aləti hansıdır? Vaxt getdi. Siz heç yəni suala fikir vermirsiniz. Vüqar, cavabınız? Tütək. Tütək. Hekayə bəs? Tütək səsi. O hekayənin yoxdur. Hekayədən xəbəriniz yoxdur. Onu başa düşdük. Amma alətdən xəbəriniz var. Təxminən intuitiv şəkildə onu tapmağa çalışdınız və dediniz ki, bu tütəkdir. Əslində, bəli, bu tütəkdir. Çox təəssüf ki, hekayənin adını bilmirsiniz. Yan tütəyi hekayəsidir. Bəli, tütəy səsi başqadır. Bu başqadır. 9-cu sual. Sual belədir. 1920-ci ildə təsis edilmiş Azərbaycan Qızıl Aypara Cəmiyyətinin təşəbbüskarı və yaradıcısı hesab olunan general-leytinant kimdir? Vaxt getdi. Vaxt bitdi Vüqar. Buyurun, cavabınız. Söhbət kimdən gedir? Köməyə müraciət edeyim, çünki tam əmin olam. Tam əmin deyilsiniz, zala müraciət edirik. Buyurun, buyurun Orxan. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti, birinci kurs. Mənim fikrimcə bu, Əlağə Şıxlinskidir. Orxanın variantı Əlağə Şıxlinskidir. Qəbul eləyək. Qəbul eləyək. Siz elə tərəddüdlə qəbul eləyirsiniz ki, Amma əslində Orxanı təşəkkür eləyin ki, o sizi finala apardı. Bu Əliağa Şıxlinskidir.
Orhan olmasaydı sizin de finalda değildiniz. Vugar buyurun. Siz finaldasınız. Finalda uğurlar arzu ediyorum size. Çok sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Zəngilan rayonunun avtomobil seriya nömrəsi neçədir? Vaxt getdi. Atam oğlan Mirişov. Mənim fikrimcə 64. 64-dür, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Atam oğlan Mirişovdur. Atam oğlan buyurun. Atamoğlan, hoş gördük. Uğurlar sizə. Buyurun, özünüz haqqında məlumat. Mən Mirşov Atamoğlan, 1999-cu ildə Bərdə rayonunda anadan olmuşam. Hal-hazırda Zəngilan rayonu 33 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyəm. 3-cü qrupa hazırlaşıram, tarix fakültəsi üzrə. Tarixçi olmaq fikrindəsiniz. Atamoğlan, uğurlar sizə və gəlin keçən mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Atam olan dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Dinlənilmişdir sözündə vurğu neçənci heciyə düşür? Vaxt getdi. Getməsin, sözüm seçdi. Saxlaya. Saxladı. Buyurun. Dördüncü heciyə. Dördüncü heciyə. Niyə? Şəxsonluğu, vurğu qəbul etmirdi. Şəxsonluğu, şəxs, xəbərli şəkilçisi vurğu qəbul etmir. Bəli. Düzdür. Növbəti sual. Deyəsən, bu il yay çox isti olacaq cümləsində ara sözün hansı məna növü işlənmişdir? Güman şübhə. Güman şübhə bildirən tamamilə doğrudur. Taziyanə, qırmanc, Bəhri təvil, satirik marş kimi janrları ədəbiyyatımıza gətirən şair kimdir? Vaxt getməsin Sabir. Mirzə Ələkbər Sabirdir, düzdür. Çox asanlıqla mən deyərdim dil və ədəbiyyatı bitirdiniz. Və növbəti mövzuya keçid almalıyıq, buyurun. Tarix və etnografiya. İndi isə tarix və etnografiyanı seçirsiniz. Atam oğlan tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Atam oğlan, Atropatena dövlətinin ilk hökumdarı kim olub? Atropat. Atropat, tamamilə doğrudur. Növbəti sual. Qədim insanların tanıdığı ilk metal hansı idi? Mis. Mis, bəli. Və üçüncü sual. 1453-cü ildə İran İraqını, bütün qərbi İranını ələ keçirən, Qaraqonlu hökumdarı kim idi? Vaxt getdi. İran İraqını, bütün qərbi İranını ələ keçirən 1453-cü ildə Qaraqonlu hökumdarı, məşhur Qaraqonlu hökumdarı kim idi? Hansı hökumdarlar var idi? Belə, vaxt bitdi. Hansıdır? Mənim fikrimcə Cahanşah. Cahanşah deyirsiniz. Fikriniz tamamilə doğrudur, Cahanşah. Tarix və etnografiyanı bitirdiniz və üçüncü mövzu? Ümumi. Ümumi mövzu olacaq. Atam oğlan ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. 2018-ci ilin yanvarın 27-sindən 29-una dək, Bu ölkədə keçirilən qar polosu üzrə Dünya Kuboku çərçivəsində Azərbaycan güşəsi yaradılmışdır. Turnirin keçirildiyi məkanda Heydər Əliyev fondunun dəstəyi ilə yaradılan güşədə Azərbaycanın incəsənət xadimlərinin heykəltaraşlıq və rəsm əsərləri, milli xalça növləri, köfkən oyununa, müxtəlif mövzulara dair kitablar nümayiş etdirilmişdir. Bu hansı ölkə idi? Vaxt getdi. İpucu üçün onu da deyim ki, bu ölkə banklar ölkəsi kimi tanınır. Qədim məşhur banklar.
Atam oğlan vaxt bitdi. Çətinlik çəkirsinizsə kömək götürə bilərsiniz. Köməkdən istifadə eləmək istəyirsiniz? Buyurun xanım. Əliyeva Səma 9 yaşında şagirdi. Mənim fikrimcə bu İsveçrədir. Səmanın fikrincə bu ölkə İsveçrədir. Qəbul eləmirəm. Qəbul edirsiniz? Eləmirəm. İkinci şömət. Elə bir ölkəni tanıyırsınız? Bəli. Qəbul eləmirsiniz? Bəli. Eləmirsiniz? İkinci kömək istəyirsiniz? Götürün. Oğlan. Orxan Kərim, Azərbaycan Turizm Mənəcment Universiteti. Mənim fikrimcə bu İsveçrədir. Bəs Orxan da deyir ki, bu İsveçrədir. Qəbul edirəm. Dəqiqləşdirdiniz. İki köməkdən istifadə elədiniz və deyirsiniz ki, bu İsveçrədir. Belə bir ölkə tanıyırsınız da İsveçrə. Qəbul elədiniz. Orxan, təşəkkürlər. Buyurun. Əyləşin. Və sizin cavabınız, atam oğlan? İsveçrə. İndi mənə deyin. Siz niyə Səmanın cavabını qəbul eləmədiniz və ikinci köməkdən istifadə eləməyə qərar verdiniz? Dəqiqləşdirmək istəyirdim. Dəqiqləşdirmək? Axı, qarşıda iki sual var. Amma olsun, olsun. Bəli, bu İsveçrədir. Növbəti sual. 4 dəfə SSRİ çempionluğunu qazanan SSRİ-nin əməkdar idman ustası və əməkdar məşqçisi adını alan bu həmyerlimiz 1955-ci ildə İtaliyada bir maçda yerli çempion Milanın qapısına 4 gol vurmuşdu. Bu futbolçu kimdir? Vaxt getdi. Komandanın tərkibində deyildi, çünki SSRİ vaxtında idi, SSRİ adından iştirak edirdi bu çempionatda. Amma Azərbaycanlıdır, həm yerlimiz. Kim idi bu məşhur futbolçu? Dəqiq versiyam yoxdur, Tofiq Bəhramov deyirəm. Dəqiq versiyanız yoxdur, Tofiq Bəhramov deyirsiniz. Qəbul edeyim cavabınızı? Etdim. Bax, kömək burada sizə lazım idi. Tofiq Bəhramov. Görək köməyiniz olsaydı, kömək eləyən olacaqdı mı? Bilən var? Bu kim? Görürsünüz, əgər köməyiniz olsaydı, yəni boş yerə köməyinizi istifadə eləməsəydiniz, Orxan sizə düzgün cavab verəcəkdi və siz 9-cu suala keçə bilərdiniz. Bəlkə də finala keçəcəkdiniz. Amma dediniz Tofiq Bəhramov. Tofiq Bəhramov məşhur necə deyirlər, linekeeper, futbol hakimi idi. Amma bu futbolçu Ələkbər Məmmədov idi. Təəssüf. Çox yaxşı başladınız. Amma sizin sonucu mövzudakı hərəkətinizi başa düşmədim. Heç nə olmaz. Təbii ki, heç nə olmaz. Əlbəttə, heç nə olmaz. Buyurun, atam oğlan. Bu yarışmadır, oyundur. Təşəkkür edirəm, oğullar sizə. Buyurun. Əziz tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq. Final turumuza, beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir iştirakçımız, bir finalçımız var və mən finalçımızı final turumuza dəvət eləmək istəyirəm. Vüqar Teymurzadə, buyurun. Vüqar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirəm sizi. Finalda bugün təksiz. Və final turumuzun qaydaları belədir. Mən sizə final sualını verəcəm. Vaxt verəcəm 20 saniyə düşünməyə və sonra sizdən cavab istəyəcəm. Final turumuzda kömək şanslarınız yoxdur. Sualı da monitorda görməyəcəksiniz.
Mən oxuyacağım, diqqətlə qulaq asın. Hazırsızsa, başlayaq. Sual belədir. Bu məkanda xalq rəssamı Mikayıl Abdullayevin xəmsə süjetli mozaikalarının tarixi zəmin üzərində qurulduğu göz qabağındadır. Nəqqaş Mani, Daranın ölümü, kərpiç kəsən kişinin dastanı, Məcnunun atası, fitnə və s. kimi epizodları Azərbaycanın təsviri sənət inciləri kimi hər gün minlərlə insan görür. Memarı Mikayıl Hüseynov olan bu məşhur məkan haradır? Vaxt getdi. Cavab? Başqa versiyam yoxdur, ancaq onunla tam əmin deyiləm. Başqa versiyanız yoxdur. Sizin versiyanız nə idi? Səadət Sarayı. Səhvdir cavabınız. Xəmsə. Müəllifi kimdir? Xəmsənin müəllifi. Nizami Gəncəvi. Aha. Nizami Gəncəvi. Metrodan istifadə edirsiniz? Bəli. Nizami metrosunda olmuşsunuz? Olmuşsunuz. Bir dəfə də düşəndə, inəndə metro stansiyasına, divarlarına baxarsınız. Oradakı mozaikalara baxarsınız. Bu, Nizami metro stansiyası idi. Çox gözəl və asan sual idi məncə. Təəssüflər olsun ki, cavab verə bilmədim. Sual, Vüqar, görüntülü sualdır. İndi monitorda bir video fragmenti baxacaq və ondan sonra mən final sualını səsləndirəcəm sizə. Gəlin, izləyək. İstirahatır, oğul. Evdə qonaqlarımız var, Bayaqdan səni gözləyirlər. Əşi, belə xoş gəlib, səfa gətirmələr. Xoş görmüşsünüz. Bu nədir qonaqların sumu səhər? Salam, mələkim. Salam, mələkim. Evdə nə qədər ləziz yeməklər var, gətirsin çörəyə. Salam, mələkim. İstirahatın çörəyi halal çörəkdir. Suyumdan için. Bizim kız öyle foreyler pişirir ki, yemeğden doymak olmaz. Maşallah. İsrafil, oğul, kalk. Kalk, aziz konaklar için toğlunu kes. İzlediğiniz fragment, bestekarı Emin Sabitoğlu olan güzel bir filmden. Səhvuş Aslan, Yaşar Nuri, Nəsibə Zeynalova, Həsən Ağa Turabov kimi sevimli ölməz aktyorlarımızın rol aldığı bu film hansıdır? Mənim fikrimcə bu, bəyin oğurlanması. Bəyin oğurlanması? Bəli. Amma bu, gözəl aktyorlarımız başqa filmlərdə də onların gözəl obrazları var idi. Niyə bəyin oğurlanması? Fragmentdən ağlıma ilk gələn film oldu. Fragmentdən ağlımıza bu fikir gəldi ki, bu, bəyin oğurlanmasıdır. Kəş ki, elə çox gözəl ilk sualımız var idi, o sualda da ağlıza gələrdi ki, bu Nizami metro stansiyasıdır. Bu, Bəyin Oğurlanması filmidir, düzdür. Vüqar, təbrik edirəm sizi, bugünkü yarışmamızın qalibisiz. Buyurun. Vüqar, təbriklər. Təbriklər. Sizin hədiyələriniz, mən Azərbaycanlıyım, Milli Birlik Yarışmasına qalibi Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi bu notebookdur. Sağlıqla istifadə edəyərsiniz. Bir də ki, onu da qeyd eləməliyəm, siz ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz. Bugünkü yarışmamızın qalibi kimi onluğun oyunu var. O oyuna daha yaxşı hazırlaşın, çünki orada 9 nəfər, 10 nəfər qalib oynayacaq və siz də onların içərisində. Belə və ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız, sizə uğurlar arzulayırıq və sizin ürək sözləriniz varsa, buyurun, deyə bilərsiniz. Mən ilk öncə bu işdə təşəbbüskar olan hər kəsə öz dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm və mənim də hal-hazırda burada olmağımın səbəb olan müəllimlərimə, ibtidai sinif müəlliməm və sonra da mənim
Sonraki bütün mənim üzərimdə haqqlı olan müəllimlərə dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, onların sayəsində mən buradayım. Çox sağ olun. Biz də sizə uğurlar arzulayırıq, təbrik edirik və gələn görüşlərə də deyirik. Çox sağ olun. Buyurun. Bu da bugünkü yarışmamızın sonu, istəkli tamaşaçılarımız. Bugün Zəngilan gəncləri bilik meydanımızda biliklərini nümayiş etdirdilər. Azərbaycan haqqında öyrəndiklərini, eşitdiklərini, bildiklərini sizinlə paylaşmağa çalışdılar. Bugün təbii ki, hər bir iştirakçımız qalib olmaq istəyirdi. Amma düşünürük ki, bugün kiçik uğursuzluqlara düşər olan gənclərimiz bugünkü dərsdən lazımi nəticəni çıxardacaqlar. Bəli, Azərbaycanı öyrənmək, tanımaq bir dərsdir. Və bu dərsi bütün dərslərdən yaxşı öyrənmək lazımdır. Azərbaycanı tanıyaq və tanıdaq. Bu bizim əsas məqsədimizdir. Məqsəd varsa, ona çatmaq da var. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.